Yeniyetmə yaşlarımda mən üzgüçülüklə məşğul idim. Mən hər gün məşq eləyirdim. Amma səylərimə baxmayaraq mən həmişə üçüncü yerə çıxırdım. Bir gün mən məşqçimin yanına gəldim və dedim, mən daha güclü olmaq istəyirəm. Birinci olmaq istəyirəm. Məğlub olmaqdan bezmişəm. Mən sənin kimi olmaq istəyirəm. Mən elə bilirdim ki, məşqçim mənə məsləhət verəcək. Amma əvəzində o məni yenidən havuza itələdi. Və dedi ki, hovuzun uzunluğunu 3 dəfə suyun altında və ancaq ayaqlarla hərəkət etməklə keçməliyəm. Mən ona güclü olduğumu sübut etmək istəyirdim və suya daldım. Artıq 25 metrdən sonra mən düşündüm ki, bacarmayacağım. Mən nəfəs almaq istəyirdim. Ayaqlarım yorulmuşdu. Təxminən 40 metrdə başım ağrımağa başladı. Mən suyun üzünə çıxmaq istəyirdim. Ayaqlarım mənə qulaq asmırdı. 50 metri bitirdikdən sonra ayaqlarım məni yenidən itələdi. Mən artıq dözə bilmirdim. Bədənim hər bir hüceyrəsi ilə məndən oksigen tələb edirdi. 65 metrdə mən son gücümü yığıb ayaqlarımı tərpətməyə başladım. Amma təbiət öz sözündüdür. Mən huşumu itirməyə başladım. Suyun üzünə çıxdım. Və ard-arda heç vaxt almadığım kimi dərindən nəfəs aldım. Mən taqətdən düşdüm. Və hovuzdan çıxdım. Məşqçi mənə dedi, sən mənim kimi olmaq istəyirsən, hər zaman qalib olmaq istəyirsən, haçan sən bunu bugün nəfəs almaq istədiyin kimi istəsən, onda sən birinci olacaqsan. Bütün çəpərlər sənin iradəni yoxlamaq üçün sənin qabağına çıxır. Əgər ciyərlərin hava tələb edirsə, səni televiziyadakı, internetdəki və klublardakı əyləncə maraqlandırmır. Mən bu məsləhəti ömrümün sonuna kimi yadda saxladım. İndi qabağıma məqsəd qoyanda bunu nə qədər çox istədiyimi özümdən soruşam. Əgər istək zəifdirsə, mən buna nail ola bilməyəcəm. Mən ancaq hava kimi istədiyim məqsədlərə çata bilərəm. Əgər biz nəyəsə nail ola bilmirik, deməli gecəni internetdə keçirməyi daha çox istəyirik. Deməli tanışlarla boşuna vaxt itirmək daha vacibdir. Deməli mənasız məqalələr oxumaq daha maraqlıdır. Bəzi insanlar dincəlməyi və yatmağı öz məqsədlərindən uca tutur. Məqsədin haqqında düşün. Əgər sən həqiqətən bunu istəyirsənsə, onda sən bugün və bu an məqsədin üçün çalışmalısan. Sənin iradəni yoxlamaq vaxtıdır. Önündə heç bir sərhəd yoxdur. Sən bugün bütün gücünü ortaya qoymalısan ki, dünən olduğundan daha güclü olasan. Çəpərləri sındır. Sərhədləri unut. Vuruş. Gücünü yoxla. Əziyyət və qələbələr dolu dəqiqələr yaşa. Zəifliyə, çətinliyə, ətrafın dediklərinə, nail ola bilməyən insanlara baxmayaraq vuruş. Həyatda ən böyük sərvətim çətin anlarda məğlub olmayıb qazandığım qalibiyyətlərdir. Özünə sual ver. Məqsədinə çatmağı nə qədər çox istəyirsən?